Son dövrlərdə çox adam bel ağrısından əziyyət çəkir. Bel niyə ağrıyır? Səbəbi nədir? Onurğada olan hansı problem bel ağrısı yaradar? Bütün bu suallara cavabı ayın 13-də Milano Hospitalın dəyərli mütəxəssisi vertebroloq Səriyyə Hüseynova cavablandıracaq. Bel omagirtlikləri, bel diskogen ağrılar, ayaqlarda baş verən uyuşmalar, cəng olmalar, qıc olmalar, ayaqda yerişin pozulması mövzusunda geniş məlumat verəcəyik. Öd xəstəliklərindən əziyyət çəkənlər, siz də ekran qarşısına Milano Hospitalın peşəkar ümumi cərrahı İlkin Həşimov studiyamızda olacaq. Bu dəfəki mövzumuz öd küçəsinin daşları rektal koliflər olacaqdır. Biz sizinlə bu xəstələrin fəsadları, onların müayinə və müalicə üsulları haqqında ətraflı danışacağıq. Günorta 2 tamamdan saat 4-ün yarısına qədər. ARB-də yaşamaq gözəldirin vaxtıdır.